الله أعبد مخلصا له ديني. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد. Her bir Müslümana hakikaten vacibdir ki yani edepli olsun. Yani edep hakikaten edep mevzusu dinde en önemli mevzulardan biridir. Hatta yani edep tevhidle beraberdir. Əqidəyle beraberdir. Eğer kimin edebi yoktursa onun tevhidi əqidəsinde de problemi var. Ona göre Allah Teala Kur'an-ı Kerim'de Musa Aleyhisselam'ı çağır, yani vəhiy eləyəndə, vəhiyə başlayanda birinci ədəbi öyrədir. Deyir ki, sən Tuva vadisində sən ayaqqablarını çıxar. Ayaqqablarını çıxar. Yəni, ayaqqabları çıxarmaq ədəbidir. Yəni, Musa Aleyhisselam öyrədirdi ki, yəni, ədəbli ol. Çünki sən peyğəmbərsən. Ona görə, hər bir peyğəmbərin davamçısına vacibdir ki, ədəbli olsun. Yəni, əgər insanın ədəbi yoxdursa, ona öyrəndiyi və əməl etdiyi də fayda vermir. Ona görə mütləq, ədəb mütləqdir. Bir nəfər İmam Əhməd rahimahullaha İmam Əhməddən soruşur ki, xəllər rəvayət edib İmam Əhməddən ki, bir nəfər kişi gəldi və soruşdu ki, İmam Əhmədə dedi ki, ey imam, mənim anam məni elm tələbinə qoymur. Yəni, dinimi, əqidəmi öyrənməyə yəni, qoymur. Deyir ki, getmə, çox məşğul olma, get ticarətçi ol, tacir ol. Deyir ki, anana itaət elə. Deyir, ananla ədəbli ol, amma elm tələbində tərk eləmə. Bax nə deyir? Deyir ki, anana itaət elə. Ananla ədəbli ol, amma elm tələbində tərk eləmə. Görürsən, ədəb. Həqiqətən insan ədəbli olsa, hər şey öz yerində olacaq. Ona görə, yəni, hətta qardaşlıq, hətta dinin ayaqda qalması üçün ən önəmli şey ədəbdir. Baxırsan, insanları bəzən əqidə ilə, Allah dedi, Rasulu dedi ilə başa sala bilmirsən, amma ədəblə başa düşür. O qədər gözəl şeydir ədəb. Hətta parçalanmağın səbəbi ədəbsizlikdir. Bunu görürsən, bir qardaş, obsi qardaşa yüngülvari, yəni ədəbsizlik eləyir, xəttinə deyir, yüngülvari. Və bəzən bu ədəbsizlik onların ikisinin arasında yəni, düşmənçiliyə gətirib çıxarır. Axırı gəlir düşmənçilik olur. Hamısının səbəbi ədəbsizlikdir. Ona görə Allah Teala deyir ki, Quranda onlara deyir, açıq-aşkar dəlillər gələndən sonra bir-birləri haqqında ədəbsizlik eləyib, hətta aşıb parçalandılar. Parçalanmağın səbəbini nəyə gətirdi? Ədəbsizliyə. Ona görə mütləq. Əgər bir kəsin ədəbi yoxdursa, həqiqətən onun əqidəsində problem var. Onun tohidində problem var. Bax, İmam İbn-i Qeyyim rahimullah buyurur ki, Əl-ədəbu sələsətun. Deyir ki, ədəb üç növdür. Ədəb üç növdür. Birincisi, Allahla olan ədəb. İkincisi, Rasulü ilə olan ədəb. Üçüncüsü, məxluqatı ilə olan ədəb. Hətta dinimiz heyvanla belə ədəbli olmağı buyurur bizə. Heyvanla belə yəni, ədəbsizliyə eləmək olmaz. Ona görə Buxari rahimahullah, necə ki, ondan rəvayət olunub, deyir, o vaxtı ki, gördü ki, bir nəfər öz eşyəyini çağırır, hədis rəvayət eləyən idi. Və, yəni, səbəti göstərir, yəni, ot səbətini. Və çağırır, eşyə gəlir, amma səbətin içində ot olmur. Deyir ki, mən sənə hədis götürənmərəm. Sən, deyir, heyvanı allatdın. Heyvana qarşı ədəbi pozmursan, deyir. Ona görə bax, alimlər hətta heyvana qarşı belə, yəni, əgər heyvana qarşı ədəbli olmaq şəriətimizdə varsa, yəni insana qarşı minbəbin, əvələ, daha layiqdir ki, insan ədəbli olasan. Hətta kafir olsa belə, o qədər kafirlər olub ki, müsəlmanların ədəbinə görə İslam dinini qəbul edib. Ona görə ədəb çox mühümdür. Bax, ədəb olmayanda necə dedik ki, parçalanma olur. Parçalanma varsa, din heç vaxt ayaq üstə qala bilməz. Şəra'a ləkum minə dini mə vəssə bihi Nuhən və mə əvhəynə iləykə. Bax, Allah-u Teala
Şura suresinde buyurur ki, sənə, yani Nuh'a vəsiyyət etdiyimiz və sənə vəhiy etdiyimiz və mə vəssaynə bihi İbrahim və Musa və İsə ən əqimuddin və lə tətəfərraqu fihi. Dini İbrahim'e de, Musa'ya da, İsa'ya da vəsiyyət etdik ki, dini ayakta saxlasınlar və parçalanmasınlar. Parçalanmasın. Ona görə yani parçalanmaq ədəbsizliyə görə olur. Əgər ədəbsizlik varsa mütləq parçalanma olacaq. Bizə ki buna dəlillər, ayələr buna dəlalət edir. Ona görə Allahdan istəyirəm ki bizi Allah təala ədəbli qullarına eləsin. Allah təala istəyirəm ki bizi yəni Allahla, Rəsulu ilə və bütün məxluqatla ədəbli olan qullarına eləsin. Amin. Rəsulu dəvənin hündər biləndir.